Bugün meşrep doğrusunda hikayenin ahırını sözleyimiz. Şeyhim, siz bolsunuz cemaat aldı tuturup şair meşrepten keçirim soraysız. Şeyh dəsləb razı olmaqdı ki, meşrepnin oğurluqını paş qılınsa şairden məngülü qutulduğalığını oylab razı oldu. Şuna qılıb qazı bilen şeyh qollurğandan bilen Kur'an'ı elib meşrep şairinin şərtini becirmez deb qasam içipdi. Meşrep altın durdandı qimmatlik oğurlanğan nərsini xəyər göşürüp qoyğanlığını aytibdi. Yasağız beşi berip tızlıq onu elip kepdim. Qazi oralğan nərsini aldırap assa onun içinden kitap çıkıpdı. Bu kitap bu, deb vaqırapdı qazi. Oğurlanğan altındım məla göhərdim artıq nərsən qini? Şeyhim, sizki xəbər yetkizgen oğurlanğan nərsə əni şu kitap. Dəvaqə mən üçün həmin nərsdi, yəni altındım mı, göhərdim mi, əlaraqı kitapdır. Talibi aşnalarımdan sorab elip, şeyhimge oxşaş kişilərinin közü düşmüsün deb, qoynumga yoşurup elip gəlgən nərsə əni şu, siz körüp durğan ғəzəl pütülgen kitapdır. Meşrep sözünü tügər-tügməy, "Yo'qol ko'zimdan" deb vaqirapti qazi. "Hay, yo'q, qazi janobları" debdi Meşrep. "Non bilan Qur'on tutib qasam ichgansiz. Aytqiningizni qilmasangiz Qur'on bilan non urib qo'ydi. Men bo'lsam toki shartim bejirilmagunicha hech yer ketmayman" debdi. Qazi dastlab intayin darg'azab bo'libdi. Keyin achchig'ini besib o'ziga kelibdi-da, shayxni kazzab shayx deb e'lon qilibdi. Qazining qistishi bilan shayx shoir oldida tiz cho'kib apu so'rabdi. Shundan keyin shayx she'r degan so'zlarni anglab qolsa lag'laq titraydigan bo'libdi. Meşrep, Xo'ja Said, Beyguxon sərdarlar bədikar bolsa, zulüm teği tez yitərdə hər biri namdar bolsa, yalğancı kazzab şeyhlər bu vətəndə bar bolsa, məzlum əllər inirişi kim parçınanğa zar bolsa, küfür ilige meşrepdek rehnema peyda bulur debdi. Ve bu şehirde mübaş elip çıkıp gitipti.